Azərbaycanın ən sevilən qazlı sərinləşdirici içki markalarından biri olan Bizon yay mövsümünə yeni lotereya kampaniyası ilə başlayıb. 13 həftə 13 avtomobil adlı kampaniya çərçivəsində iştirakçılar hər həftə bir avtomobil qazanmaq şansı əldə edəcəklər. 1 iyun 30 avqust tarixlərini əhatə edən kampaniya müddətində istehlakçılar lotereyalı Bizon məhsulu alaraq qapağın altındakı xüsusi kod vasitəsilə iştirak edə bilərlər. Kampaniya zamanı hər həftə oynanacaq mükafat müasir dizaynı, rahat idarə etməsi və gündəlik istifadəyə uyğunluğu ilə seçilən Changan Q05 markalı avtomobildir. Kampaniyada iştirak etmək üçün iştirakçılar lotereyalı Bizon bankasını əldə etməli, məhsul üzərindəki QR kodu skan etməli və promo Bizon az ünvanına daxil olmalı, qapağın altındakı kodu və mobil nömrəni bu ünvana daxil etməlidirlər. Qaliblər hər həftənin bazar ertəsi günü Bizon Enerji YouTube kanalında canlı yayın vasitəsilə elan ediləcək. İştirakçılar prosesi real vaxtda izləyə biləcəklər. Xüsusi olaraq vurğulayaq ki, qalib müəyyən olunduğu halda məhsulun qapağı mütləq təqdim edilməlidir. Bizon markası bu yayda istehlakçılarına yadda qalan təcrübə təqdim etməyə davam edir. 13 həftə boyunca davam edəcək kampaniya yay aylarını daha da maraqlı etməyi hədəfləyir.